Yeni avtomobil almaq istəyənlərin nəzərinə part 1. Salam hər kəsə, mən Batir Kəbəy. Bildiyiniz kimi bizim bir yeni proyektimiz var idi və yeni proyektdə qərarlaşdırmışdıq ki, Azərbaycanda olan elektrik, hibrid və plug-in avtomobillərin salonlarına gedək və onlar haqqında məlumatlar əldə edək. Və qərara gəldik ki, birinci olaraq belə deyək də, salon BYD avtomobillərin salonuna gedək və orada BYD avtomobillər haqqında məlumat əldə edək. Gözləmədə qalın, maraqlı bir blog olacaq. Beləliklə biz BYD avtomobil salonuna yaxınlaşırıq. BYD avtomobil salonu Badamdağ şöhrəsində yolun sağ tərəfində petrol yanacaq doldurma məntəqəsinin yanında yerləşir. Avtomobil salonuna daxil olduqdan sonra bizi müxtəlif, bir-birindən fərqli plug-in və hibrid avtomobillər qarşılayır. İlk öncə BYD avtomobil salonunun rəhbərliyinə bu şəraiti yaratdığına görə təşəkkürümü bildirirəm. Sonra isə BYD avtomobil salonunun satış menecerinə Elvin bəyə bu avtomobillər haqqında məlumat verdiyinə görə təşəkkürümü bildirirəm. Biz keçək avtomobillərə. İstərdim ki, ilk öncə BYD U8 avtomobili haqqında məlumat verim. Plug-in hibrid modelidir, tam ötürücüdür, 1469 at gücüdür, tam yürüyüş məsafəsi isə 780 km. Mühərrikin həcmi 2 litr turbodur. Sonra isə digər avtomobillərə keçid edək. Denza N9 flagship modeli plug-in hibriddir, tam ötürücüdür, 1132 at gücüdür, elektriklə yürüyüş məsafəsi 202 km-dir, tam yürüyüş məsafəsi 1302 km-dir. Mühərrikin həcmi 2 litr turbodur. Digər model Leopard 5 litr avtomobilidir, plug-in hibriddir, tam ötürücüdür, 854 at gücüdür, elektrik yürüyüş məsafəsi 125 km, tam yürüyüş məsafəsi 1200 km-dir. Mühərrikin həcmi 1.5 litr turbodur. Digər avtomobil Seat Leon 07 performans 4 çəki avtomobilidir, plug-in hibriddir, 632 at gücüdür, elektrik yürüyüş məsafəsi 150 km, tam yürüyüş məsafəsi 1250 km-dir. Bateriya həcmi 26.6 kW-dır. Digər avtomobil Han L-Lider flagship avtomobilidir, 4 çəkərdir, plug-in hibriddir, 700 at gücüdür, elektriklə yürüyüş məsafəsi 180 km, mühərrikin həcmi isə 1.5 litr turbodur. Bateriya həcmi 29.46 kW-dır, yanacaq çəni isə 50 litrdir. Yaxınlaşaq digər avtomobilimizə. Avtomobil Songlux flagship avtomobilidir, plug-in hibriddir, ön ötürücüdür, 319 at gücüdür, elektriklə yürüyüş məsafəsi 160 km, tam yürüyüş məsafəsi isə 1500 km-dir. Bateriya həcmi 26.6 kW-dır. Digər avtomobil Song L Excellence modeli enerji növü plug-in hibriddir, ön ötürücüdür, 319 at gücüdür, elektriklə yürüyüş məsafəsi 160 km, tam yürüyüş məsafəsi isə 1500 km-dir. Mühərrikin həcmi 1.5 litrdir. Digər avtomobil Tank L-Lider flagship avtomobilidir, 4 çəki avtomobilidir, plug-in hibriddir, tam ötürücüdür, 700 at gücüdür, elektriklə yürüyüş məsafəsi 200 km, mühərrikin həcmi isə 1.5 litr turbodur. Digər avtomobillər isə Kim Plus və Seal avtomobillərdir ki, artıq şəhərin hər yerində siz avtomobilləri görə bilərsiniz. Mən ümumilikdə avtomobillər haqqında məlumatlar bu qədər. Avtomobilləri təbii ki, bəyəndiyim plug-in və hibrid avtomobil olmaları da bizim üçün bir üstünlük oldu. Ətraflı məlumat əldə etmək üçün BYD avtomobil salonuna yaxınlaşa bilərsiniz. Növbəti vloqlara dək.